tikmədim özüm qalam, tikdim ki iznim qala ifadəsi tarixdə iz qoyan əfsanəvi milyonçu Ağamusta Nağıyevin sanki əyninə biçilib. 1849-cu ildə Biləcərdə imkansız bir ailədə dünyaya göz açan Ağamusta Nağıyevin atası Saman Satan özü isə şələ daşıyan olub. Neft milyonçusu Ağamusta Nağıyev Bakının 11 milyonçusundan birincisi oldu. 11 yaşından hamballıq edib. Hambal olub, atasına, anasına kömək edib, evə çörək pulu qazanc gətirib və o pullardan, qazandığı pullardan 2-3 qəpik həmişə arxaya atardı ki, dar gününə. Və yığdığı pula belə qərara gəlir ki, bir əkin sahəsi alsın, torpaq sahəsi əkinçiliklə məşğul olsun. Ağamusta Nağıyev bir müddət sonra Balaxanlıda nisbətən əlverişli yerdə kiçik bir ərazi alır. Həmin ərazidən neftin fontan vurması, öz dili ilə desə Ağamusanın bəxtinin də fontan vurmasına səbəb olur. 1893-cü ildə Ramadan mədən salır. Mədənlərin arzu fontan vurması ilə 1908-ci ildə onun şirkəti rekord miqdarda 12.328.300 pund xam neft istehsal edir. Milyonçu olmağında əsas dönüş nöqtəsi isə qudası Şəmsi Əsədullayev ilə birgə Ramada meyvə bağları almaq olur. Rusiya Dövlət Bankının göstəricilərinə görə Nağıyevin hələ 1879-cu ildəki əmlakı 30 min rubl təşkil edirdi. Sonrakı araşdırmalar varidatının 413 milyon rubl məbləğində olduğunu göstərir. Çar II. Nikolay məhz onu neftin kralı adlandırır. 20-ci əsrin əvvəllərində formalaşmağa başlayan xeyriyyə cəmiyyətlərinin içində Musa Nağıyev böyük fəaliyyət göstərirdi. Bilirsiniz ki, 20-ci əsrin əvvəllərində Nicat, Nəşri, Maarif, Bakı Müsəlman Xeyriyyə Cəmiyyəti və s. kimi cəmiyyətlər vardı ki, bunlar çox böyük işlər görürdü və bu işlərin reallaşmasında demək olar ki, Musa Nağıyevin də digər milyonçularla birlikdə Hacı Zeynalabdin Tağıyevinə, Şəmsi Əsədullayevinə, Murtuza Muxtarovla və digərlərinin birlikdə böyük fəaliyyətləri vardı. Şamaxı Realini və Peşə Məktəbinin yarımçıq qalmış 3-cü mərtəbəsinin tikilməsində, Bakı su kəmərinin çəkilməsində, 100-ə qədər binanın salınmasında, səhiyyə ocaqlarının təşkil edilməsində, gənclərin elmə daha yaxşı yiyələnməsi üçün xarici göndərilərək təhsil almasında birbaşa iştirak etsə də, bəziləri tərəfindən xəsis adlandırılırdı. O 98 bina qarşısına məqsəd qoymuşdu ki, 100 bina tikəcək, lakin onun 98-ini tikir və 100 yaşayacağını ümidləydi və 100 yox, 70 yaşında vəfat edir, yəni 1919-cu il martın 4-də. 98 binasından bu günləri mən 81-ini sıralamışam və 81-dən 41-də bu günləri nazirliklər, mədəni maarif ocaqları və təhsil ocaqları yerləşir. 28 May küçəsindəki qoşa imarətlər, Nizami küçəsindəki opera teatrının yanındakı yaşayış evi, Azərbaycan prospektindəki köhnə mərkəzi poç binası, Səməd Vurğun küçəsindəki qış klubu, Astoria, Zabitlər evi, yeni Avropa meymanxanaları, Musa Nağıyevin necə səxavətli olmasının ən bariz nümunəsi, xəsis ifadəsi isə dildən ilə dolaşan şayə olduğunu sübut edir. Taxsır mənim özümdədir. Astoriyanı. Novi Evropan. Banisi tiktirdi. Su çektirdi, pul verdi. Neçin isə bina tiktirdi? Atam atam, bula da mən özümü o dünyaya aparmayacağım ki. Bu da işte sen Allah Hacı. Her yerinden duran deyir ki, ağamızsa simişdir. Eli kısıqdır. Pul xərcləyən döyür. Açı atamı yandırırlar. Adımı qoyublar Simic. Hay ata ondan Simic ha. Rusiya-Pop müharibəsi dövründə Bakı şəhər prokuroru Voronov maddi yardım toplamaq məqsədi ilə komissiya təşkil edir. Komissiya vasitəsilə imkanlı və milyonçu şəxslər Rusiya ordusu üçün yüksək miqdarda pul köməkliyi edirlər. Bununla bağlı Voronovla Nağıyevin söhbəti belə olmuşdu. Hə, ağamsan. Oğlun 50 min rubl pul verdi, sən isə 5 min. Atam, atam. Mən saman satan Nağı kişinin oğluyam. O isə milyonçu Musanın. Ona görə də 50 min rubl onun üçün elə də böyük pul deyil. Yenə digər görülən iş ondan ibarət idi ki, bu insanlar, yəni bu milyonçular həm də Bakının memarlıq abidələrinin formalaşmasında ciddi rol oynayırdılar. Diqqət edirsinizsə, Bakıda ən gözəl memarlıq abidələrini, binaları tikdirən Zeynalabdin Tağıyev idi, Murtuza Muxtarov idi və bir də Musa Nağıyev idi. Və Musa Nağıyevin öz oğlunun şərəfinə tikdirdiyi İsmailiyyə binası, indi o binada
Azərbaycan Milli Elmlər Akademiyasının rəyasət heyəti yerləşir. Doğrudan da 20-ci əsr Bakısının ən gözəl memarlıq abidələrindən biridir. Ağa Musa Nağıyevin çox emblemi var, o binaların üzərindədir, bütün binaların üzərində vurulmuşdur. Həyif ki, bu günləri o binalardan, o emblemlərin çoxsunu oradan siliblər. Bu emblem, daş emblem, mən onun möhürü adlandırıram. Yəni, Hambal şələsidir. Hambal şələsinin kənarlarında sümbül çələngləridir, atasının sümbül saman satdığın olduğunu, hambal, özünün hambal olduğunu heç vaxt unutmayıb və ortada MN, deməli, Kiril əlifbası ilə hərflər yazılmışdır. Amma mən bu möhürü, bu emblemi öz möhürümlə yaşatmaq qərarına gəldim və möhürümün ortasında, mərkəzində bu günləri bu emblem yaşayır. Yəni, onu yaşatmaqla həm Hacı ağa, atası Hacı Nağını yaşadıram, həm öz atamın yaşadıram, yəni Nağıyevlərin əslindən olduğumuzu bildirirəm, bəyan edirəm. Rus Ərzurum müharibəsi dövründə 1912-13-cü illərdə olub bu müharibə. O dövrdə Ərzurumda məscidlərin birində yanmış Qur'anı Ağa Musa Nağıyev satın almış və saxlamışdı. Müharibə bitdikdən sonra, yəni 1913-cü ildə o 5-ci Sultan Məhməd Rəşid'a Ağa Musa Nağıyev sinəsində gördüyünüz ordenləri ona görə alıbdı. Ağa Musa Nağıyev Məhməd Rəşid'a hədiyə edir və Sultan onu iki nişan, Osmanlı nişanları ilə tərtif edir. Bundan əlavə, Ağa Musa Nağıyev boynunda birinci Zolotaya Şeyna medal Nandrevski lenti, onu qubernator Çar tərəfindən almışdı və burada da Stanislav III stepini, Svetovo Stanislavo ordenləri var. O ordenlərin də deməli, qubernator tərəfindən, Çar tərəfindən tərtif edilmişdi. Nağıyevin birinci həyat yoldaşından iki övladı dünyaya gəlir, İsmail bəy və Ümbül Banu xanım. İsmail bəy yüksək səviyyədə təhsil almış, işində uğurlu biri olsa da, gənc yaşlarından vərəm xəstəliyinə yoluxur. Müalicə olunmaq məqsədi ilə bir sıra ölkələrə üz tutur. Paris pansionatındaykən atası oğlunun sağalacağı təqdirdə professora bir mədən bəxşiş edəcəyini bildirir. Professor isə nəinki bir mədən, hətta bütün var dövlətini versə belə, müalicənin bir işə yaramayacağını bildirir. Oğlunun ölümündən dərindən sarsılan Nağıyev, digər gənclərin də bu bəlaya düçar olmaması üçün indiki Respublika Xəstəxanasının, Emin Əfəndiyev adına 2 saylı xəstəxananın, Uşaq Pediatriya İnstitutunun əsasını qoyur. Tarixdən bəllidir ki, onun İsmail oğlu 27 yaşında dünyasını dəyişirdi. Atamı qardaşı oğludur. 2 ayından İsmail Rəhmədə gedəndə atamın 2 yaşı, 2 ayı olubdu. 2 aylıq atamı o götürür. Ələskər idi ölən atamın adı. Evladlığa götürür. Baxmayaraq ki, onun böyük oğlanları da olub qardaşının. Amma o, körpəni götürmək istəyirdi ki, özü istədiyi kimi onu tərbiyələndirsin. Və atamın adını dəyişir, Fərəc qoyur. Fərəc də ki, kədərdən sonra gələn sevinç deməkdir. Yəni, o azca da olsa, əlbəttə unudulan dərd deyildi. Azca da olsa İsmailin dərdini unudub, Fərəc də sevincini tapmışdı. Oğlunun xatirəsini əbədləşdirmək məqsədi ilə Bakıda, İsveçrədə gördüyü binalardan birini İsmailiyyə binası adı ilə tikdirir. Çox keçmir ki, daha bir ağır zərbə Ağa Musa Nağıyevə dəyir. Belə ki, 1918-ci ilin martında şəhəri ələ keçirən ermənilər tərəfindən İsmailiyyə binası əvvəlcə qarət olunur, daha sonra isə yandırılır. Ağa Musa Nağı 1907-ci ilin aprelində hazır olmuş bu binanı, İsmailiyyə binasını o ilk xeyriyyə cəmiyyətinə bağışlayır. Və hətta Məhməd Əmin Rəsulzadə öz çıxışında demişdi ki, dünya miqyasında birinci ölkədir ki, onun ilk xeyriyyə cəmiyyəti olan binası var. 1919-cu ilin martında Cümhuriyyət Parlamentinin orqanı olan Azərbaycan qəzetində dərc olunan nekroloq da belə verilir. Ağa Musa Nağıyev təbiətən intihasız, enerjili, qabiliyyətli, mükəmməl formalaşmış bir insan həyatdan getmişdi. İri kapital sahibi olan Ağa Musa xalqının bütün tələblərinə rəğbətlə yanaşıb. Elə bir ictimai əhəmiyyətli iş olmayıb ki, orada onun əvəzsiz xidməti olmasın. Rəhmətliyin xidmətləri onu xalq arasında əbədi yaşatmağa qadirdi.
Ölümü də oğlumu kimi əzablı olan Nağıyevin məzarının yeri 3 dəfə dəyişdirilib. Vəsiyyətinə görə Kərbəlada oğlunun yanında dəfn olunmalı idi, amma maddi çətinliyi ucbatından onu Çəmbərəkənd qəbristanlığında dəfn edirlər. Burada yeni parkın salınmasına görə məzar Çəmbərəkənd qəbristanlığından Biləcəri Dağüstü qəbristanlığına köçürülür. Daha sonra 1998-ci il 23 iyulda nəvəsi Dilarə xanım və xeyriyyəçi Axund Hacı Əvəzin təşkilatçılığı ilə Biləcəri qəbristanlığının girəcəyində son dəfə dəfn olunur. Oğlunun əziz xatirəsinə hörmət əlaməti olaraq qəbrinin üstündə İsmailiyyə binasının kiçik eskizi quraşdırılıb. Görərkən heyranlığımızı gizlədə bilmədiyimiz binalar haqqında tez-tez xəsis ifadəsi işlədilən Ağa Musa Nağıyevin səxavətidir. Onun Avropanı Bakıya gətirəcəm ifadəsi sadəcə sözdə qalmamış, əməldə də öz əksini tapmışdı.